Suriye'de Amerika Birleşmiş Devletleri'nin, Rusya'nın, İran'ın ve Türkiye'nin özel maraqları var ve bu maraqlar fonunda prosesler ben diyerdim ki kifayet kadar ciddi müstəvi üzerinde özünü ifade etmektedir. Lakin bununla beraber bugün dünyada işte her şey kaydasında değil. Bakın Rusya ile Avrupa İttifakı, Rusya ile Amerika Birleşmiş Devletleri arasında yeterince ciddi problemler mevcuttur. Amerika Birleşmiş Devletleri ile İran arasında karşı durma çok özünün gergin anlarını yaşıyor. Amerika Birleşmiş Devletleri ile Çin'in ticaret muharebesi hala da devam ediyor. Birinin diğerine karşı ittihamlar ortadadır. Ve böyle bir karşı zamanda proseslerin böyle ciddiyetli müstevisinde, menzeresinde tabii ki dikkatin sosyalleşen hadiselerinden biri Suriye meselesi. Uzun yıllardan beri devam eden bu konflikt hala da özelliğini tapabilir ve ben cümleyemiyorum ki bu tezlikte özelliğini tapsın. Çünkü dediğim ki burada güç merkezlerinin maraqları kifayet kadar tokuşur. Ve itiraf etmek lazım ki Türkiye, 10-15 yıl bundan kabah ki Türkiye değil, o kifayet kadar güclenip iqtisadi cihetten, hərbi cihetten güclü bir devlete çevrilibdir. 20 inkişaf etmiş devletin üzerinden biridir. Hedefi tezlikle birinci onluğa düşmektir. Bu ambisiyaları var ve prosesler de ona doğru gelir. Bu bakımdan ben diyerdim ki esas oyuncu kimi hazırda açık oyuncu kimi Suriye'de hareket eden Rusya ve Türkiye'dir. İran biraz çölgeli şekilde Suriye proseslerini şekilliyor. Onun da özünün orada hərbi qüvvələri var, hərbi texnikası var. Beşer Esad rejimini destekliyor. Amerika Birleşmiş Devletleri'nin tabii ki öz maraqları var. İndi Amerika Birleşmiş Devletleri ile Türkiye arasında Suriye'nin şimalında sanki bir anlaşma var. O PKK terörüne karşı birce mübarizə, en azı Amerika Birleşmiş Devletleri Türkiye'nin orada aparmış olduğu antiterör ameliyatlarına göz yumacak eğer demin mümkünse. Buna mani olmayacak. Bu anlaşma var. Lakin Rusya ile Türkiye arasında uzun illerden beri Suriye üzerinde olan münasebetler dalgavari bir, spiralvari bir sistem üzere inkişaf etmektedir. Bazen onlar arasında münasebetler yaxşıya doğru kalkır ve herkese böyle bir mütkarın ki artık Türkiye ile Rusya arasında Suriye meselesinde sanki her şey anlaşılıb. Ancak ciddi karakter taşıyan bu veya diğer meselelerde derhal ciddiyetler ortalığa çıkıyor. Mesela İbdil meselesi etrafında olan hadiseler. Bu Türkiye'nin milli ve devlet təhlükəsizliyi meselesidir. Burada təkcə orada müharibənin qızışması, çox sayılı insanların, indi hesablamalara göre 3 milyondan çox insanın Türkiye'ye yeni bir qaçqın axınını getirə bilər. Bu da Türkiye için büyük problemdir. Böyük humanitar, mən deyərdim ki, fəlakətə bərabər bir vəziyyətdir. Başka bir tərəfdən İbdil'de Türkiye'nin müdafiə etdiyi Suriye'nin azad Suriye ordusu var. Eğer doğrudan da Rusya'nın fəal köməyiyle Suriye orada azad Suriye ordusuna zərbə indirsə, onu sıradan çıxarsa, demək olar ki, onda Suriye'de Türkiye'nin bütün dayaqları, hərbi dayaqları sıradan çıxılır. Diğer bir taraftan İdbil'de bildiğimiz gibi Türkiye'nin bir neçen hərbi məntəqələri var, postları var. Müşahidə postları var. Artı o müşahidə postlarının son əməliyyatların nəticəsində bir mühasiyyə düşüyor. Ve verilen məlumatlara göre Türkiye'nin hərbi kolonu raket ateşlerine məruz qalıbdır. Bütün bunların hamısı, mən deməzdim təsadüfi hadisədir, bütün bunların hamısı məncə Rusya ile Bəşər Əsəd rejiminin birgə qurmuş olduğu planın tərkib hissəsidir. Ve bu da təbii olarak Türkiye'ni ciddi şekilde narahat edir. Ve Türkiye bilir ki Suriye hakimiyyəti heç kimdir. Bunun arkasında duran, onu idare eden Rusiyadır. Ve en başlıcası Suriye meselesinde, xüsus olarak Bəşər Əsəd amiline Suriye ile, Türkiye ile Rusya'nın mövqeyi tamam farklıdır. Tamam farklıdır.
Bu da münasibətlərə əlbəttə gərginlik yaradır və beləliklə əgər Rusiya Suriya hakimiyyəti ilə, rəsmi hakimiyyəti ilə bərabər olaq İdbildə hərbi əməliyyatları genişləndirsə, bu Türkiyə üçün çox xoşa gəlməz və mən deyərdim, arzu olunmaz bir situasiya yarada bilər və mən əminəm ki, Türkiyə bundan geri çəkilməyəcək. Çünki mən bu yaxınlarda bir neçə, yaxın edeyim, bir ay bundan qabaq Türkiyədə olandı, orada bütün telekanallarda Erdoğan'ın xüsus olaraq altından cızıq çəkməklə belə bir fikir söylənilirdi ki, biz heç bir halda İdbil məsələsində heç bir gözləşə getməyəcək. Bizim burada məqsədimiz Türkiyənin milli və dövlət təhlükəsizliyini qorumaqdır, onu təhdidlərdən sığortalamaqdır. Bunun üçün də biz orada deməli, Türkiyənin təhlükəsizliyini tədbirləri həyata keçirəcəyik. Bunu rəsmi şəkildə dəfələrlə bəyan edib, xalq qarşısında bir deməli, bəyanatını verib, vədini verib, onu geri çəkilmə imkanı yoxdur. Rusiya ilə Türkiyə arasında digər sahələrdə də əməkdaşlıq inkişaf eləyir indi. Onlar ticarət dövriyyəsini 100 milyard dolara qaldırmaq niyyətindədirlər. S-400-ü Türkiyə artıq aldı Amerikaya qarşı iradəsini nümayiş etdirməklə özünün təhlükəsizlik məqsədi ilə S-400 aldı. Digər silahların alınması da gözlənilir. Atom elektrik stansiyasının yadılması ilə bağlardıq. İşlər orada gedir və Türkiyə prezidentinin bu səfərində onun aviasiya və kosmik sənayi sərgisində iştirak etməsi də təsadüfi deyil. Mənə belə gəlir ki, Amerika Birləşmiş Ştatları F-35-i artıq Türkiyə vermək niyyətində deyil. Ona görə Türkiyə, Rusiyanın aviasiya sənayesi təbii ki, Amerikadan geri qalan deyil. Ona görə ola bilsin, o gələcəkdə bu istiqamətdə də əməkdaşlıq ola bilər. Rusiyanın ən müasir təyyarələrini və digər uçaq karakterli deməli, hərbi hava danıqlarını Rusiyadan ala bilər. Bu da gözlənilir. Bu da var, ancaq İdbildə münasibətlərin toquşması da var. Ancaq mənə belə gəlir ki, gec-tez onlar arasında hansısa bir anlaşma olacaqdır. Mən güm eləmirəm ki, onlar indiki münasibətlərin nə ki normallaşması, yaxşılaşmasına doğru gedən bir vəziyyətdə bu münasibətlərə xələl gətirən hər hansı bir addım atsın. Nə Türkiyənin marağı olmalıdır, nə də Rusiyanın marağı olmalıdır. Çünki onların digər daha ciddi dünya miqyasında və xüsus olaraq yaxın şərq regionunda bugün Türkiyə ciddi bir oyunçuya çevrilibdir və bu Rusiya bunun fərqindədir. Və istəməz ki, Rusiya Amerika ilə, Avropa ilə kəskin münasibətlərin olduğu bir zaman kəsindən də Türkiyə ilə münasibətləri kəskin olsun. Məncə bu danışlar yolu onlar harası bir orta məxrəcə gələcəklər. Mən bir mənalı şəkildə bu fikirdəyəm ki, Suriyadakı bütün əməliyyatları planlayan, müəyyənləşdirən və həyata keçirən Rusiyanın hərbi ekspertləridir. Ona görə də Bəşir Əsəd hansı addımı bu baxımdan atırsa, o Suriyada yerləşən Rusiyanın yüksək səviyyəli hərbi rütbəli generalları ilə, hərbi stratejikləri ilə məsləhətləşirlər və ona uyğun addımlar da atırlar. Ona görə də təbii ki, ola bilsin ki, gələcəkdə belə bir ümumi variant ola bilər ki, normallaşsın, çünki bu söhbət əvvəldən də var idi. Və Suriyada kimin hakimində gəlməsi verilsin Suriya xalqın ixtiyarına. İndi orada Bəşər Əsəd seçilər, ya başqa seçilər, artıq Suriya xalqının müstəsna hüquqi səlahiyyət edir. Ancaq buna qədər Suriyada hər şey qaydasına qoyulmalıdır. Yəni, hərbi əməliyyatlar dayanmalıdır. Bir mənalı. Bütün ocaqlar, hərbi ocaqlar söndürülməlidir. İnsanlar normal həyat şəraitində insanların normal hər şəraiti təmin olunmalıdır. Çoxsaylı Suriya qaçqınları Suriyaya qayıtmalıdır. Baxın, görün, nə qədər problem var. Bunlar olandan sonra artıq orada Suriyada seçilər keçirilə bilər. Orada ya Bəşər Əsəd seçilər, ya başqa seçilər. O xalq, Suriya xalqının müstəsna səlahiyyətidir. Lakin
Tabii ki bugün Beşer Esad amili üzerinde Rusya ile Türkiye arasında ciddi fikir ayrılığı mevcuttur. Şimdi bu ne aradan kalkacak? Hangi formada bunu demek çetindir?